Salam, hörmətli izləyicilərim. Batamdaqda ikinci masirdə Teneqüllənin düz yanında dəniz mənzərəli gözəl ağlayla izlənmiş villa tipli yeni tikili binanın ikinci mərtəbəsində full 4 otaqlı təmirli mənzil satılır. Buyurun, keçək içəri, yaxından tanış olaq. Mənzilin girişində yerə mərmər granit döşənib. Maraqlı dizayn ediblər xol hissəsini. Ah, güzgüdən. Dekorasiya çox maraqlıdır. Birbaşa. Hər bir incəlik və gözəllik tendensiyasına çox önəm verib dizayner dəqiq işləyib. Daxil olur zala, zalın görünüşü belə ürək açandır. Pəncərlər çoxdur, panoramatikdir. Hamısı şəhərin ən gözəl yerlərinə baxır və ən əsası dənizə çox yaxın məsafədədir. Havası əladır. Ümumiyyətlə, evin abu havası çox gözəldir. Ev satılarkən gördüyünüz bu brend əşyalar hamısı evin üstündə qalır. Yəni, evdən bir çöp də olsun götürülmür. Və çox gözəl əşyalardır, tanınmış markalardır, qiymətləri çox yüksəkdir. Əlbəttə, baxanda bilinir. Daxil olaq, sancələ nəzər yetirək təmirinə, istifadə olunmuş təmir zamanı, baxalı materiallara və ondan sonra keçək növbəti otaqları sizə canlı-canlı göstərim və izah etməyə çalışım. Buyurun, baxın, özünüz qiymət verin. Ev haqqında fikirlər də videonun sonunda yazmağı unutmayın. Zəhmət olmasa. Növbəti bir otağa keçək. Bu otaq əsl belə qonağın qonaq otağıdır. Və burada divan, açılıb bağlanan yataq dəsti var. Hər şey zövqlü, gözəl, düşünülmüş və səliqəli ən əsası. Otaq adamı ürəyini açır. Hava çox gözəldir. Uşaq otağına keçək və rəng seçimləri, əşyalar, mebel dəstləri bir-birini necə tamamlayırsa, adam uşaq olmaq istəyir. Spət ustalı igruşki, knişki spət Adiyala i paduşki ждут ribat Çox gözəl. Kim alacaqsa sağını qismər. Kim alacaqsa, deməli, zövqlü insandır. Üzr istəyirəm, gözəl bir yataq otağı nəzər yetirək. Sadə və bir o qədər də gözəl. Işıqlı. Maraqlı bir yataq otağıdır. Pərdələrin pultla idarəsi olub-olmadığını bilmirəm, amma mənə də gələk ki, pərdələr pultlandır, çünki mənzərə onu tələb edir. Daxilində sancıya qovşağı var, təmirlidir və yekədir, yəni balaca deyil. Evin mətbəxindəyik. Çox gözəl dizayn olunur. Əsl Avropa evləri kimidir. Mətbəx mebelinin rəngi,
görünüşü, dizaynı maraqlıdır. Brend markadır. Adını demeyeceğim reklam olmasın diye. Az istifadə olunur. Bəzi elə şkaflar var ki, heç açılmıyor. Mənzərə sevənləri bu kadra baxmağı xüsusi tövsiyə edirəm. Bütün şəhər, dəniz, Telegram, əgər olar. Sənədləri qaydasındadır, çıxarışı var. Real alıcı ilə oturub, danışıb, razılaşmaq mümkündür. Və yaxud da bir obyekt, və yaxud bir başqa bir mənzil verib, üstündə barter pul təklifi də nəzərdə ola bilər. Bir elə bir təklifiniz varsa, maraqlı bir təklifiniz varsa, buyurun təkliflərinizi direktə ya telefon nömrəsinə zəng edin, deyin, inşallah razılaşarıq.